Salam, əzizim vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Azəri Freedom dəfələrlə qeyd etdiyim kimi xəbər kanalı deyil hələdik. Yəni bizim xəbər vermək üçün texnik imkanlarımız yoxdur. Xəbər toplamaq, onu analiz eləmək, paylaşmaq və s. Eləcə də texnik işçilərimiz yoxdur, mən təkəm. Ona görə də bütün gücümüzü yalnız millətimizin birləşməsi və bu rejimin aradan qalxması üçün lazım olan işlərə yönətmişik. Və buna bizim məcburuq, başqa yolumuz yoxdur. Amma hər halda televiziya olduğumuza görə vətəndaşlar da bizə dayanmadan müraciət edirlər və mən bəzən onların arasından seçib spesifik bəzi şikayətləri sizə təqdim edirəm ki, başqaları da bundan istifadə edə bilsin. Dünən yenə də Sumqayıtdan Qəmbərova Kəmalə Hüseyin qızı adlı bir soydaşımız bizə zəng eləyibdir. Mesaj göndərib, şəkil göndərib və öz şikayətini qısa formada təqdim edib. Mən istəyirəm indi onu sizə çatdıram. Biləsiniz ki, Azərbaycanda nə baş verir. Ekranda gördüyünüz xanım Qəmbərova Kəmal Hüseyin qızıdır. Kəmal xanım yazır. Mən Qəmbərova Kəmal Hüseyin qızı. Hüseyin mənim öcək atamdır. Anam yataq xəstəsi olduğu üçün ölümünə 2 saat qalmış məni yanına çağırdı ki, gəl səni görüm. Məni anamla görüşməyə imkan vermirdilər. Neçə il həsrət qaldım anamın üzünə. Hər dəfə biləndə ki, onunla gizlin görüşürəm, məni evdən döyüb qovurdular. Məni ən pis təhqirlərlə təhqir edirdilər. Sən mənim qızım deyilsən, deyirdi. İşkəncələr verirdilər və küçəyə atırdılar. 2013-cü ildə Öcək qardaşım Büsal və onlar Vali Günay məni döyüb neçə il məni küsəyə atdılar. Onların işkəncələrini dayana bilmirdim, hər sözü deyirdilər. Mən axırı dözə bilmədim, polisə müraciət etdim. Sənin bu evdə yerin yoxdur, pozğulsan və s. deyə məni evdən qovurdular. Anam rəhmətə getdi. Sonra öz doğma evimdə yaşamağa qoymadılar. Məni məhkəməyə verdilər, uzun sürə məhkəmə sonunda Hüquqşünas Rasim müəllimin kömək ilə mən qazandım. Gördüyünüz kimi Azərbaycanda ləyəqətli, deməli, hüquqşünaslar da var. Rasim hansıdırsa, hər halda burada mən təşəkkür edirəm bir həmkar kimi. Dava dalaşla icraçılar məni evə zorla otuzdurdular. Yəqin məhkəmə qətnəməsinin icraçısına mani olunmuşlar. Ona görə də icraçıların yardımı ilə xanım öz evinə gedib. 3 gün balkonda, mətbəxtə qaldım və yatdım. Mənə otaq vermirdilər. Müəyyən şikayətlərdən sonra otağımı verdilər. 2017-ci ildə olub bu hadisələr. 2018-ci ilin yanvarında Vüsal Öcək qardaşım məni yenidən döydü. Arvadı ilə bir yerdə. Mənə yalan iftira atmağa başladılar. Yenə rahatlıq vermədilər. 102-yə müraciət etdim. Məni evdə döyürlər, kömək edin, dedim. Onda başımdan zərbə almışdım. Sumqayıt şəhəri 4-cü bölmədən polis gəldi. Təqiqatçı Seymur Xəlilzadə baş çəkdi. İndiyə kimi bir tədbir görmədilər. Mən məktub olduq kimi oxuyuram, əziz vətənlər. Ona görə cümlə quruşu, bütün bunlar hamısı xanımın özünə aiddir. 3-cü mikrorayon saha polisi Səyyad Molla Əhmədov bu işlə güya maraqlanır. Ancaq nəticə olmadı. Heç bir cinayət işi açılmadı. Məni yola verdilər. Çünki onların arxasında durublar. Mən Sumqayıtdan Bakıya şikayət etdim. Bölmənin tədqiqatçısı Seymur müəllim deyir ki, hara şikayət edirsən, et. Heç kimdən qorxmuram. Hələ mənə hədə qoxu da gəlir. Bölmə rəisinin yanına gəldim. Bir nəticə olmadı. Oradan çıxanda, əziz vətənlər, burasına diqqət edin. Oradan çıxanda polis nəfəri olan Səyyad baş leytenantdır. Şəxsən məni Sumqayıt şəhər dəniz kənarına dəvət etdi. Orada mənə pis təkliflər etdi. Mən buna razılaşmadıqdan sonra məni müxtəlif üsullarla hədələdi. Mənim indi ev məsələlərim qalıb bir qıraqda. Bu bölmə əməkdaşlarından hər an təhlükə gözləyirəm. Mənim bildiyimə görə qarşı tərəfdən rüşvət alıb məni bu yolla qarşılamaq istəyirlər.
Mən buna qarşı çıxdığım üçün indi mənim həyatım təhlükədədir. Xahiş edirəm mənə kömək edin. Hörmətli Kəmalı xanım, bizim kömək edə biləcəyimiz yalnız bu olur ki, sizin şikayətinizi ictimailəşdirək, efir vasitəsilə həm Azərbaycan vətəndaşlarına, həm də Azərbaycanda fəaliyyət göstərən hüquq mühafizə orqanlarının rəhbərlərini satdıraq. Mən borcumu yerinə yetirdim. Sizin şikayətinizi yaydım. İndi növbə Daxişlər Naziri Cənab Ramil Usubovundur və ümid edirəm ki, Ramil Usubov öz əməkdaşlarının hərəkətsizliyi və bəzilərində əxlaqsızlığına mütləq hüquqi qiymət verəcək. Biz də bu barədə məlumat alan kimi hörmətli tamaşaçılar yenidən sizinlə bölüşəcəyik. Təşəkkürlər, çox sağ olun, hallamandı qalın.